Privet panda. Sıldan bir video. Hər kəs salamlarla kanalımıza xoş gəlmisiniz. Gördünüz ki, əlimizdə rəng şey var. Mənim adı nə idi şala? Kobe var əlimizdə dostlar. Kobe var əlimizdə. Mənimsa videomuz belədir ki, əynimizi də görürsünüz də paltar bu ağ geyinə, bu da göy, mən də qara geymişəm. Bu nə deməkdir? İgem 4 saat təkrarcan çəkir. Bu videonu NS Batırdan götürmüşəm. Yorumlara yazmayın bu videonu NS Batırdan götürmüşəm. Əvvəlcədən deyim bunları. Bravo. Reklam media. Sən nə geyinmisən, qara? Mən qara. Bir dənə yorumlarda yazdım. Burada qara rəng var, bunu götürmüsən sən. Nə olsun, nə burad, izləyicilərə göstərirəm də lan, nə dəxli var buna? Olmaz. Yox, ola. Sizə gördünüz ki, hər şeyimiz qaradır da bundan sonra. Maşınlar bizi bezdirdi, yalan, video oyunları çəkək. Dostlar, kanalımıza abunə və like atma, əsr və sayıdan çıxartmayın. Çünki sizin üçün çox qəzə videolar çəkirik. Az qabrı ayına digər zaman üçün video stuklayacağım sizlər üçün. Çox maraqlı və eləncə videoların sizin qarşınızda olacaq. Uşaqlar, keçədə video anda. Yenə maşın gəldi böyle, hə, getdi. Sağ olun dostlar, biz qaça-qaça gedirik. Dostlar, bunun köyünün arxasında qırmızı var, onun üçün yəni ora fikir verməyin də. Çünki əlimizdə bunlar vardı, bunları tapdıq. Montajda ağır yersin. Montajda həvas var. Montaj nədir? Alamazsın içindən. Dostlar, insə bilən yoruldum. Öz yerimi tapmışam de indi. Qara qeydiyimə görə, bu qara yer mənimdir. Bu qırmızı, biz qırmızı qeyməyimizə görə qırmızı olma. Bə baxın. Vay, özümüzə yırtımın qaqı, bura baxın. Mən qaqavaz oturum burada. Video başlayanda, qorxum ki, video anında yığarım, ama yığarım. Getdi də ilki, getdi də yığma, oturmuşam da burada. Taşıb abi. Dostlar, qoymayınlar, bir istirahat eləyim. Ağ deyil ora ağ deyil. Ağ deyil, ağ deyil. Sikli ağdır. Sənə otura bilərək, şalvarınla uyumludur. Sən otura bilərək. Otur, yaxşı kamera var. Amma bir şey oturmaq istəyir. Oturma, yaxşı, oturma, özüm bil. Dostlar, bir dənə papaq var, Allah verir, taxma istəyirdi. Uşaqdır, uşaqlıqdır, nə deyim ona? Taxsın da indi. Bir mat verin, qaçın. Oyda, burad, qəşin deyir. Qaldı məndə, al. Öz başı nə indi, yala? Dostlar, öz başı nə indi, Allah bunu, yala. Baxı. Bura keçdə, burada. Oyda. Yəni qaqalar şimdi şəkil çəkdir, hə? Nə? Necə? Hə, problem yoxdur, video zaten. Dostlar, parik buna görə etdi. Yo, yo, ay, oldu qaqa, qaqa team. Qaqa olduğunda burad. Yəni ki, içər şəhər bizə bax. Rəxma burada, sən bunun pulunu mən niyə verirəm, dostlar? Allah bu taxıb, bu ağdır, sən niyə vermirsən bunu, Allah verdi. Bir mahtı, getdik. Dostlar, pulunla ilə çıxdı, bu əlinizə taxdı başına. Hə, mənim heç keyfim yoxdur, soğublar mənə göy rəngi, heç nə tapa bilmirəm. Özün dönülə, qardaşım, məndə göy rəng var, mən neyim, dostlar, valla işləmirəm bunlara. Göylərə aşiq birisən, çünki göy geyin. Göyşkən, dur! Dostlar, insə gedib market zada, baxın, küçədə nə tapdıysə, sizə qəşən əlincəli kadrlar qoyacaq bu yanlara, izləmədə qalın. Bəxmədə ki, team, vs, b, gang. Getdik. Asar, iki səhə göy tapdım, bayraq. Ağ da var, ha. Bəxma, sən qayda bəx. Bayraqda qara yox. Yoruldum ola bu yəpli. Yola, çox sevindim, göy bir şey tapdım axı. Bir dər var burada. Göy deyir, qəhvəy deyir, şey deyir. Bənə şeydir, la bənə şöyüdür. Bənə şöyüdür. A, bu, otura bilir, skamekaya, qəhvəy skamekaya. Mən soğurlar, bir şey tapdım, bu sevinəkdir, bro. Danışı bilmir, ha? İki 89 manatım var. 89 mı? Otur bəsə. Ayran götürmüş. Ayran, mən suq istəyirəm axı. Suq istəyirsən. Mən gəlmiş. Suq. Suq. Getir. Konfet də var. Konfet var, konfet var. Al. Gördün ola üstə. Ayıltım, en iyiydi ha. Qara. Bağla dondur. Bağla. Üstün yox, dedi ya. Qənd ala bilərəm, duz da ala bilərəm. Anamın qarını ala bilərəm, yeməli. Şəkalat. Şəkalat olmasın da. Nə şəkalatın? Görəm, içi. O olmaz əslində, o mənim olmalıdır. Subut eləyəcəm o sən, deyən. O mənim, sən mənim haqqıma girirsən. Ona subut eləyəcəm ki, bu mənim. Qardaşım, elə olmur da, qardaşım, gərək içi olsun. Yaşsam, sən bax, mən gedirəm alma. Ən balcı sansı deyə, ala. Bu. Yox. Neçə deyə? Ucuz olsun. Ən balcısı yoxdur ana. Qırmızıdır. Ha, niyə? Bu, böyük daxı. Qırmızıda? Ha, bu da. İkinci, qoy bunu yerinə. Qırmızıdır, içi qırmızıdır. Qırmızı ilk. İlk əlif artılır, da var. Mən anda işin köşələr var, sadəcə ilk alabiləri.
Ayran aksimiskada ne kadar? Bir de ilkin olan bir olur. İki terfası da yoktu. Ne saldı lan? İki sağ ilkin eşit ama al orada bir de bakar. Olmasın biz yer. Alsınlar aldı göy yollarda. Bu da alına çıkar çıkma. Çıkar ha. Bilim ver dur. İzime indim oklandı. Şu an bana inmiş. Ne zaman oldu öyle? Ben çıkartardım ben. Ben de 3 tane bastım herhalde. Ben var ama akmalı geldim. Ben aldım her şey var. Satı alamıyorum. Gel doğru var. Orada ak şey diyor. Allah verdi mekanı diyor orada. Ben burada mekanı ederim. Bak mekanı ederim. İlçin için susma işteki doldurum videoları. Ne aldın? İki tane şey. Çok şey aldım İlçin. Nasıl kodat olur. Aa İlçin bu da göy. Ha göyleri yiyebilir ha. İlçin hadi İlçin. İlçin. İçinde göy var abi. Ne böyle şey oldu? Dostlar her şeyi aldık. Ben paketlerim anı. Dostlar her şeyi aldık. Yani polumuzu... Kameramı yakışı yıkılma ya. Ayran kimindi? Sen alındı. Al orada sana ne olmuş lan? Bu mendi. Bu sendi. Benim bulamadım. Buna mendi ha. Evet. Buna mendi. Buradan gelecektir. Buradan. Aa bu ah şahsandı. Ben bunu paketin içine koyayım ara. Şimdi karada var ya. Paketin içine koyayım ara. Allah fırdı. Ama sen götürme paketim işte bunları koy. Hadi ha. Aha. Gerek ah rengime seçseydim. Lan gerek. Ah batarım var ya bedli. Sen neler almış? Bu. Aha. Bu et kubu yaşıyor. Reklam baktı. Kurasan. Reksan. Varım. Ben de tutmaz ilki ona kuluk ağdı ya. En zor ben yaşayacağım ya. Albert sen tutmaz kuluk güvete. Evet seç köyde. Kuluk ağdı. Kuluk ağdı kardeşim bu video ağdı. Abi. Aa çantam benim köyde doğrudan. Heee çantası var aşağıdan. Gel ya burayı gel yok. Ege. Koy koy çantam varsa koyabilirsin. Ben deyim de Danino olmuş. Ben bilmiyorum hiç ağ oladık ya ikinci. Danino özün. Adı nedir bunun ağzı burada? Yok. Yogurt. Ha yok. Danino lan. Türkçe onun Danino'du. Mezelen sen ha. Ferhat da ha. Danino değil Allah. Yogurttu onlarda. Ye. Zibil kabı karadı ya. Atıram sana tuta. Kulayın için kutu. Ha ya. Ben niye atıyorum? Zibil kabı ha dizdir Allah. Zibil kabı karadı. He. Ama hiç ağdı hiç miyim? Bu ağdı. Oradan sen apar. Bakma. Koy orada mı altında? Sen koy. Bravo. Yeah. Ağır bir işin daha. Bir de ki. İçelmese, içeyin olma olma. Başlığa vurma hadi. İçin görse, için görse. Göyde çok şey olmadığına göre içsin. Buna hiç ne vermiyorum şimdi. Yazık da içsin ne olur. Bir de acıdan ölür diyor o şey. Dostlar ben de ise bunu paket göydüm ama ne tutarım? Hiç ne olmaz. Tutarım da var. Tutmazsa hiç ne olmaz. Mesela burada Poki var. Burada Pepsi'miz var. Burada yogurtumuz var. Burada şimşekimiz. Gel gitti şimdi ultra. Özümü Erefşimesiyle. Denizin merzerisinde yiyecek ha. Denize bakmak olmaz. Siz o tarafa oturursun lan bu tarafa. Geç o deniz göyde ye. Geç otur o yana. O yana bak sen. Ye, bakmak başka. Olmaz olmaz olmaz. Ben koymuram. Öyle şey var. Ne olur da oturamayasın. Ben köyde yiyeyim. Oturmuram. Geç oraya. Başı sen de oturmursan ki bas sen. Baba diyan de hiç yere hiç ne de koymursan. Oturabilirim. Bak da mal okuyup lan sen otur sen otur kefeye. Ha gel burada dur. Hiç ne de hiç yere koymursan. O ne zalar burada. Onları da mı koymalı ya? Yok sen de kral vazirdi bu. Sen de bırakabilmezsen mi? Yere koy da bak kara da kara yere koy. Yere koymara. Bura koyabilmez. Ya bu kardeşim koyun da atma. Atma bak yere. Ben yere koyacağım. Sen de bakma. Gerçi. İlkin. Bakma sen. Burada ağdı. Onca ağın yerinden. Ağın verin Allah'ım. Kameramı çok iyiyle mi danışma olsun. Kameramı düşünen yoktu. Yanar bro. Aaa. Çok sağ ol. Çok sağ ol bro. Senin de bakmayı. Sen yakışıyorsun ben sana vereyim gel. Ama şeye bakıyor yedi lan. Neydi bu kanını? Dostlar Allah verdi icazı verdi. Neye bakıyorum ben bunları buraya koyabilirim. Danışığı başa üstü. Dostlar geçeyimle karışma edilir şimdi. Karan karan batırsın ha. Uşak beyin daha uşağı ben sevirem de. Bu karaların hiç lezzeti yok diyor kardeşim. Zor zor. Niye dalıp sıçıyor? İçi kara nem çıkardı. İçi kara yiyelmez onu. Niye? Bayağı da onu yer uşağlı. Allah görmürüm onu. Yiyelmezsen ilki Allah yiyelmezsen. Bak o oyunu karşısında biraz zarafet isterim yiyelmezsen. Dostlar ilkin biraz şeylerdi. Oyunu biraz bozdu böyle demek olar. Yani onun için onu görmemiş kim eliğinde yani. Çünkü uşak şeydi oynayabilmir oyunu tam. Şey ne mi? Uşağı yolda satmış. Getirmiş onun için. Biz burada danışıyor anor buradan çekiyor. Uşak kameraman aktardı. Aşağıda gördüğünüz Instagram çıktı burada. Behman 00 yeni Instagram atmışım bunu da bu arada diye. Oradan takip edin beni. Kameraman olmayı istin gelsin buraya. Uşak burada öyle kameraman olmakta. Tedbiri geldi. Takip edin aşağıda Instagram çıktı. Çıkmadı. Geçeydi. Desene. Ben Behman'ı seyahat tanımışım. Polsuzdu. Hatta şey yapıldı. Ne biraz abur ortu bak. Nesi kapıyı? Hatta 10 kapıyı. 10 kapıyı. Hatta şimdi bak bunu çilecek. Oy da bakın bakın bakın. Aa, Disney Plus bakın. Ben de bakmam. Ben pulun boşuna gitmedi. Da bakın, izleyici. Ben de bakmam. Ha, o harap diye bunlar. Mesela sen.
Heç də görmürəm onu. Hə, xarabda təzə qalıb. Yəni bir yerdə qəpiyə. Hə, gördüm. Yəni niyə heç də görmürəm? Hə, qəpiyə. Məzələnmədə. Ya Allah, bu boşdan gedir. Yaxşı, ikinci sən at bu səbəb. Pulumuz üçün boşa getmir dostlar. Pul attım mən niyə görmürəm? Bir dənə göstər dostlara. Dostlar. Oyda. Ekzamda görə dedim. Netflix. Dostlar heç nə görsəm Allah qı. Ağ ağ bax bir dənə şey cənnətə düşürəm. Görmək görsən. Təkilim. Görsən baxmam mən. Yox, bulağı düşsən. Amma görsən də. Çünki pul istəyir, pul. Bilsin pul. 50 qəpik atma. Yox, orada qəpik ilişib. Bax. Özü 50 qəpik ilişib ha. Çıxara bilərik. Makkajla sağalardı yalan. Sənə hə. Amma nə şey var gözün? Aa, səndə var hə, çıxar da onu. Gözlə bir dəqiqə. Aa, samolyot görürəm. Ha, samolyot bax, bir gözlə görürəm. Samolyot görürsən. Özümcün yaşadım. Bax bu. Getdi, getdi işləmə. Şəkərdim mən bura. Dostlar bizi başımıza aldatdılar vallahi billahi 10 qəpim getdi bu uşaq. Hə, görsən? Uşaq elə bir. Abro bəcə bu fırlama alsa, nəsə fırlama şeylər zətləri var. Uşaq 50 qəpiyə qıyırıq. Aa, səs gəldi. Aa, bura xeyriyyə yeridir, yala. Məzələnsə. 3 qəpik burada xərc edildi. A görsənir, görsənir, görsənir. Allah qı görsənir. Çəkə, çəkə, çəkə. Bax tez bax, tez bax. Görsən mi, görsən mi? Görsənir, təmizdə bax. Ay gördüm, kəmin görürəm. Mən görmürəm, mən görmürəm. Ay da gəl, gəl. Gəl baxmasan e buna. Bax mən görsən. Bax çəkə. Oy da. Çəkə də baxma. Baxdıq tərar indi. Dostlar, kameraman dostlamaz. Baba. Bu baxmaq lazım. Ver mən yala. Biz belə baxırıq bayaqdan. Belə baxım nə görəcəyik? Harda? Səbətdən baxırdıq ha. 70 qəpik boşa xərclədi. Sən demə pulsuz baxmaq olur. Həqiqətən bizim pul vaxtı ona. İnşallah xeyirə bir şeyə gedir pul vallahi. Yəqə bir söz deyim, evrolar. Bax, bu da sübüşkanın ağını necə yəyəcək? Mən verir deyək. Necə? Süt deyib, ağını verəcək içindəkini. Atmıyam. Qara döv. Yox, sübüşkanın içində ağ çıxıram. Göz öyle deyək. Ən kisi yəmkən başı. Bir dəqiqə, yemə. Allah qiyazına çıxmışdı. Sağ ol. Qoy bunu yerinə. Qırmızı da, içi qırmızı. Qırmızı ilk iki. İlk hələ partılır, dala. İlk hələ partılır, dala. Ha. Yox, sən çöndən vura biləsən, əvvəl vura biləsən. Hələ vururam, mən vururam. Ayda. Ay, mən bunu heç fikirləşmədim. Gələ, gələ, dostum, gəl. Ağzı var, adı, adı. Bir dənə şimşkan vardı, o da geçdi, Allah. Bu dünyada nəyim olubsa hamısı gedib. Dostlar, nəsə dondurma yerinə gəlmişik. Kürk əmimiz, dayımız bizə yenə dondurma verəcək. Salam, salam əleyküm, abi, nasılsın? Sağ olun, siz necəsiniz? Biz yaxşı, abi, yaxşılasınız. Çoxdansınız buradansınız. Evet, buradayım. Hə, abi, bizə mavi dondurma bu çocuğa verin də. Bu küçük çocuğa, küçük Emrah'a. Əlimi tut, əlimi tut. Acıların çocuğu mu? Evet, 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 acıların çocuğu. Acıların çocuğu Emrah var, Türkiye, onun oğlu mu? Evet, evet, bu. Dondurmaya çeker misin abi? Tamam, bilim abi. Burada bitmedi sana, burada da var. Ooo. Abi ne yapmışsın sen? Çok iyi ya. Canınız isterse gelin yiyin. Her türlü çok dondurmamız vardır. Evet arkadaşlar, Ağlan gelin yiyin. Alfabetik sırayla dizi. Abi bize mavi dondurmadan verirsin de abi, bir tane. Vereyim efendim, buyurun. Mavi dondurmadan verelim. Evet. Buyur acılan çocuğum. Aa, ne oldu? Alamadın mı? Gözlerimi ne yapabilirsin? Ne yaptın dondurmayı? Ha, buradaydı ama yanlış almışsın. İlki yapmayın. Gene. Aa, gene alamadı. Aa. Acıların çocuğuyla oyun olmaz. Ay, bir şey dedi burada. Aa, küçük Emrah'a yapma bunu abi. Abi dondurma inşallah çok iyi ya. Görünüşü çok iyi. Güzel, güzel. Tadı da güzel. Görünüşü pazar olsun. Ne diyeyim? Pazar olsun. Pazar olsun. Pazar olsun. Sağ olun. Pazar olsun abi. Allah 10 bin beğeni gelir bu TikTok'a. TikTok değil abi, biz TikTok değil. No, no. YouTube. İnanmak. Düştü bu. Baktı mı bu? Mazen sen ha? Ne bileyim, zordu. Arası hakkı gelmiş sponsor. İlkin bize verdi, ilkin. Zordu ya, İlkin. Göydü, yeğenmer. Yeğenmer, Maraş, Maraş dondurmadı bu. Maraş. Maraş, Karaş olsa ne alırdı? Yapma. Bəli dostlar, videonun sonuna gəldik. Uşaqlar, video necə idi? Həmişə dediyim kimi, yəni bunu deyirəm də sizə, hər videoda video necə idi? Zor. Video qəşəng. Qəşəng. Keyfiyyət arda biz orada. Hə, yaxşıdır, yaxşıdır. Video necə idi? Keyfiyyət arda biz orada. Videonu bir dən mən pozdum bu günləri. Bu videonun yorumlarını çəkdirərəm ilkindən salamlar. Çəkdirəm. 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 Dostlar, videomuzu beğenirsə like atma və kanalıma əldə abunə deyilsə abunə olma, unutmayın. Əlimi niyə belirli, bilmirəm həldə, mən də öyrəşirəm belə. Manyak qıydı. Əgər videonun davamı gəlmək üçün dostlar, videonu paylaşın, part 2-si yazsın məndə, çox maraqlı video oldu. Sağ olun, sağ olun.